Azərbaycan-Ermənistan sərhədinin Zəngilan rayonu istiqamətində Erməni özünü müdafiə dəstəsinin komandiri azərbaycanlı hərbçilərin onları 800 metr geri qovduqlarını deyir. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, hadisə Ermənistanın Sunik əyalətinin Azərbaycanla sərhəddə yerləşən Aravus kəndinin ətrafında baş verib. Azərbaycan hərbçiləri sərhəddin GPS sisteminin köməyi ilə müəyyənləşdirilməsi zamanı Aravus kəndinin ətrafında mövqe tutan erməni yaraqlılarından 800 metr geri çəkilməyi tələb ediblər. Kənd administrasiyasının rəhbəri Arqam Ofsepyan Azərbaycan hərbçiləri ilə danışıqlar aparıb. Məsələni həll etməyə çalışıb, lakin Azərbaycan hərbçiləri Ofsepyanın başçılıq etdiyi yaraqlılardan tələb edib ki, dövlət sərhəddini pozduqları üçün 800 metr geri çəkilməlidirlər. Stat. Mən öz dəstəmlə dayanmışdım. Azərbaycanlılar şığıyıb gəldilər və bildirdilər ki, bura onların ərazisidir. Ona görə də biz geri çəkilməliyik. Mən korpus komandirinə Görüsun Könüllülər İttifaqının sədri Melikset Pagosyana zəng vurdum. Onlar gəldilər. Sərhəddi GPS-lə müəyyənləşdirdilər və nəticədə biz 800 metr geri çəkilməli olduq. Onlar tələb edirdilər ki, biz 800 metr geri çəkiləyik, amma bir həftədir dayanmışdıq. Geri çəkilmirdi. Statın sonu. Ofsepyan əlavə edir ki, sərhəddin hardan keçdiyini GPS-lə ölçüblər. Nəticədə onlar kəndə tərəf geri çəkilib. Onlar habelə tələb edirdilər ki, 500 metrlik neytral zonaya da əməl etməliyik, amma bu artıq kəndin evlərinə qədər gəlib çatırdı. Sonra onlar dedilər ki, Arazın sahilindən başlayaraq Gürcüstanla sərhəddə qədər bütün sahəni tikanlı məftillərlə hasarlamağa hazırlaşırlar. Onun bildirdiyinə görə, məsələnin həllinə erməni sərhədçiləri də qarışmayıb və görünür hesab ediblər ki, bu məsələ onların işi deyil. Xatırladaq ki, bu günlərdə sosial şəbəkədə Azərbaycan-Ermənistan sərhədinin həmin hissəsində erməni özünü müdafiə dəstəsinin komandirinin Azərbaycan dilində azərbaycanlı hərbçilərlə söhbətinin görüntüləri yayılmışdı. Orada erməni komandir Azərbaycan sabitinə yaltaqlanaraq qardaş deyirdi və tərəflər sərhəddin hardan keçdiyini müəyyən etmək üçün sabah görüşmək barədə razılığa gəlirdi.